Salam, hər birinizi xoş gördük, hörmətli kanal izləyicilərimiz. 2 sot torpaq sahəsində inşa olunmuş 4 otaqlı evimizin təqdimatındayıq. Hörmətli izləyicilərimiz, evimizin üz görünüşünü görürsünüz, önündə teras hissəsi var və evin yanına, arxasına da bu hissədən keçid var. Baxın, dəyərli izləyicilərimiz, həyətin işıqlanmasına kimi hər birisi mövcuddur. Gördüyünüz kimi yerdən kürsülü, 6 daş kürsülüdür. Həyətyanı sahəsinə rahat şəkildə 2 avtomobil daxil olur. Pultla idarə olunan jalüz qapısı, avtomobil daxil olan və əl qapısı altdenli yerləşir. Kommunallar hər birisi var və sayğaclar da hər birisi quraşdırılıb və kommunallar 24 saat fasiləsiz verilir. Həyətyanı sahəsinə ən əsas olanlardan biri odur ki, heç bir pəncərə baxmır. Dəyərli izləyicilərimiz, daxil olan evimizin iç sahəsinin təqdimatına. Xatırladım ki, evin də torpağında kupçası var. Yerləşmə yeri Abşeron rayonu Masazır qəsəbəsində yerləşir, 6 saylı məktəbin yaxınlığında. Mətbəxdən babi teras hissəsinə çıxışı da var. İlerləyən dəqiqələrdə onu da sizə izah edəcəm. Bölgü dəhliz vasitəsindəndir. Baxın, evimizə daxil olarkən belə bir gözəl səliqəli dəhliz bizi qarşılayır. Otaqlara bölgü dəhliz vasitəsindəndir. Qranit metal gördüyünüz hissələr hər birisi istipoldan təchiz olunub. Sağ tərəfdə evimizin mətbəxi yerləşir. Vitraj pəncərə və mətbəxdən eyvan hissəsinə çıxışı da var. Baxın, çox səliqəli təmir olunub, həqiqətən zövqlə təmir olunub. Qoşadaşlı fundament kəmər hər birisi mövcuddur. Burada yerləşir yataq otağından birincisi. Otaqların ölçüləri genişdir. Bura birinci yataq otağı. Bu hissədə digər yataq otağı yerləşir. Sanitar qovşağı göstərim sizə. Geniş sanitar qovşağı var. İstipoldan təchiz olunub, asma tavanına kimi hər birisi yığılıb. Dəyərli izləyicilərimiz, ümumilikdə və laminat hissələr də ümumilikdə istipoldan təchiz olunub. Yəni, radiatora quraşdırmağa ehtiyac yoxdur. Burada yerləşir isə üçüncü uşaqlar üçün nəzərdə tutulan yataq otağı. Hər bir aynasının qarşısı açıqdır. Sonda yerləşir evimizin belə bir gözəl qonaq otağı. İnternetinə kimi hər birisi quraşdırılıb. Vitraj şəbəkə pəncərələr həyət yanı sahəsinə baxır, TV arxalığı da quraşdırılıb. Abşeron rayonu Masazır qəsəbəsi, 6 saylı məktəbin yaxınlığı. Baxın, pəncərədən görünüş çox möhtəşəm, gözəl görünüşü var. Bir daha təkrar edirəm, həyətyan sahəsinə heç bir ayna baxmır. 2 sot torpaq sahəsində dövlət ipotekasına yararlı evin də torpağında çıxarışı var. 128 min start bir qiymətə deyilir. Real müştərilərdən qiymətlə razılaşmaq da olacaq. Çox səliqəli, bir daha təkrar edirəm, iş görülüb. Görürsünüz, avtomatlar hər birisi ayrı-ayrı otaqlar üçün və kombi üçün, kondisioner üçün aktivli şəkildə quraşdırılıb. 128 min start bir qiymət, real müştərilərdən qiymətlə razılaşmaq da olacaq. 051 635 17 97 nömrəmizlə əlaqə saxlayıb gəlib evimizlə daha yaxından tanış ola bilərsiniz. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Bir daha eviniz görünüşünü göstərim sizə. Baxın, belə möhtəşəm, gözəl, səliqəli üz görünüşü var.